2018-ci ildəki Gəncə hadisələrindən üçlə ötür. İyul ayının 3-də 2018-ci ildə Gəncə şəhər icra hakimətinin başçısı Elmar Vəliyev və onun mühafizətçisi Qasım Aşbazov icra hakimətinin inzibati binası qarşısında naməlum şəxsin öldürülməsinə aid islahatın açdığı atəş nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri aldı və xəstəxanaya yerləşdirildi. Cinayət törədən 1983-cü ildə Gəncə şəhərindən adolunmuş Yunis Səfərov dərhal həmin ərazidə xidmət aparan polis əməkdaşları tərəfindən tutularaq dərkisləh edildi araştırmalar zamanı Gəncə şəhər icra hakimətinin sabiq başçısına suyqaz təşkil edən Yunis Səfərovun İranda yaşayan Təohid İbrahimbəyli tərəfindən Suriyaya göndərildiyi müəyyən edildi. Mütəmadi olaraq Azərbaycan dövlətçilərinə radikal çağırışlar edən Təohid İbrahimbəyli hələ 2017-ci ilin yanvarında radikal Şuriyə tələqətcilərinə məxsus Nur Ascom internet saytı vasitəsilə Elmar Vəliyevin öldürülməsinə çağırış edib. Yunis Səfərovla bağlı məlumatdan araşdırılması zamanı o da məlum oldu ki, bir sıra Azərbaycan vətəndaşları 2013-2016-cı illər ərzində Təohid İbrahimbəyli tərəfindən İranın Qum şəhərinə toplanaraq maddi maraq qarşılığında qanunsuz silahlı birləşmələrin tərkibini döyüşlərdə iştirak etmək üçün Suriya ərazisinə göndərilib. İstintaq zamanı Görşov Tali Həsənoğlu və Təohid İbrahimbəylinin yaxın qohumları İbrahimli Həbib Əkbərovlu, Musayev Pərviz Əlmostoğlu, Ziyadov Elmar Sabadxanoğlu Yunis Səfərovla birlikdə İran İslam Respublikasının Qum şəhərində Təvhid İbrahimbəli tərəfindən təşkil edilmiş gizli toplantıda və Suriya arasında qanunsuz silahlı birləşmələrin tərkibində döyüşlərdə iştirak etdikləməyə yönəldildi. Həmçinin müəyyən olundu ki, Talək Göyüşov elə həmin ilin 10 il tarixində Gəncədə polis əməkdaşlarına soyuq silahla hücum edilməsi ilə müşahidə olunan qanunsuz aksiyanın fəal iştirakçısı olub. Daha sonra 2018-ci il iyun ayında Gəncə şəhərində radikal dini görüşlərlə bir qrup şəxs tərəfindən ictimai asayişin pozulmasına görələn zorakılıq aktları, hakimiyyət nümayəndələrinə silahlı müqavimət göstərilməsi, o cümlədən müxtəlif dərəcəli bədən xəsarətlərinin yetirilməsi, 2 polis zabitinin qəsdən öldürülməsi ilə müşayiət olunan kütləvi qışaşlar törədilməsinə görə Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq təqdirində cinayətçi başlanıb və istintaq aparılıb daxili işlər nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun təcrübəli əməkdaşlarından ibarət istintaq-əkməlləşdirmə qrupu tərəfindən həyata keçirilmiş tədbirlərlə Mərif Haciyevin və Xeyal Qafarovun onlarla eyni cinayətkar niyyətləri var, radikal dini baxışlara bölünşən Şahlar Rəzayev, Rəşad Böykişiyev, Kemal Quliyev və digər şəxslərlə cinayət əlaqəsinə girib, sosial şəbəkələrdə şəxsi görüş və söhbətlərdə zoraqılıqlara və kütləvi ifşaatlara çağırış xarakterli məlumatlar yaymaları, bu məqsədlə insanları iyulun 10-nda saat 20:00 radələrində Gəncə şəhər icra hakimətinin Bakı tipnasın qarşısındakı meydanda toplanmaq barədə çağırışlar yaymalarına əsaslı şübhələr möhkəmlədib. Bağlı təxminən 80 nəfər cinayət məsuliyyətinə cavablanıb. Paralərində axtarış elan edilənlər də var. Surədə döyüşlərdə iştirak etməkdə təqsirləndirilən Hüseyn Nuriyev, Talək Göyüşov, Pərviz Musayev, Elmir Ziyadov, Həbib İbrahimlinin cinayət işləri məhkəmə prosesi boşa çıxıb. Lənkəran ağır cinayətlər məhkəməsində hökmünə təqsirləndirilən şəxslərin hər biri 14 il müddətindən azadlıqdan məhrum edilib. Gencanın keçmiş icra başçısı Erman Vəliyevə qarşı suyqəst etdiyi ittihamı ilə Yunus Səfərov və daha 11 nəfər məhkəmə prosesində keçirilib. Əvvəlki proseslərin birində dövlət ittihamçısı çıxış edərək təqsiləndirilən Yunus Səfərovun ömürlük azadlıqdan məhrum edilməsini istəyib. Digər təqsiləndirilən şəxslərə isə 15-20 il arası azadlıqdan məhrum etmək cəzası təyin edilməsi təklif edilib. Proses davam etdilər cinayət təqib orqanından qaçıb ölkə hüquqlarından kənada gizlənən 11 nəfər barəsində beynəlxalq axtarış elan olunmaqla barələrinə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.